It's also, I think, must be analyzed by beynəlxalq ekspertlər tərəfindən də həmçinin lazımi şəkildə araşdırılmalıdır. 30 ildən artıq işğal, məhz öz ərazisinin tamamilə dağıdılması, etnik təmizlənmə və əziyyətləri görən bir ölkə məhz beynəlxalq vasitəçilərə yox, biz öz tərəfimizdən məhz biz sülh əlini uzatdıq Ermənistana və yadımdadır o vaxtları keçmiş ATƏT-in Minsk qrupu gəlirdilər, gedirdilər, onlar da heç özləri bilmirdi onlar nə edir, çünki onların işi artıq onların işinə ehtiyac qalmamışdır, çünki Azərbaycan belə adlanan Madrid prinsiplərinin əsas hissəsini artıq yerinə yetirmişdir. Və onlar bilmirdilər nə etsinlər. Bu yenə də Azərbaycan tərəfindən bəyan edildi ki, bizə sülh müqabiləsi lazımdır. Çünki bizim məhz delimitasiya ilə bağlı komissiya lazımdır. Bunu Ermənistan, Brüssel, Vaşinqton, Paris və Moskva demədi. Bunu biz dedik və proses də məhz belə başladı. Sonra biz gördük ki, heç bir şey baş vermir. Belə bir qərara gəldik ki, biz onda sülh müqabiləsinin prinsiplərini tərtib etməliyik və biz bunları etdik və onları Ermənistana göndərdik və yenə də sükut oldu və biz bunu ictimaiyyət qarşısında qeyd etdik və 5 məlum prinsip açıqlandı. İndi görünür ki, Ermənistan artıq bunları qəbul etməyə yaxındır və onlar bunu baza kimi götürə bilərlər. Əgər bunu bir neçə il əvvəl etsəydilər, əlbəttə ki, antiterror əməliyyatına ehtiyac qalmazdır. Bu tarixdir və onu göstərir ki, Azərbaycan məhz sülhü təşviq edən tərəf idi, Ermənistan deyil. Was advocate for peace, not Armenia.